Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonunda baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 16 daş kürsülü və qoşadaşdır. 6 qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Yola asfaltdır. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Bura evin yan tərəfi, qaraj. Qiyməti 93 min manat riyal alıcıya. İndirim mümkündür. Evin yerləşdiyi yer Zabrat Məştağı yoludur. Məştağı qəsəbəsinin giriş hissəsidir. Kanal marketə yaxın məsafədədir. Qapının ağzına qədər asfaltdır. Bura əlavə yardımcı otaqlar. Hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Və ev 2 ailə üçün də uyğun ola bilər. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Tavan hündürlüyü 3 onlu. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. Dəhlizin sonunda solda ikinci otaq. Dəhlizin sonunda sağda üçüncü yataq otağı. Hamam və sanitar qovşağı. Qiymət 93 min manat. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağı yolunda, Məştağı qəsəbəsinin giriş hissəsində Kanal marketə və mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 93 min manat. Real alıcıya indirim mümkündür. Evin yolu asfaltdır, ətrafda tam yaşayışdır, qiymət də qeyd olunur, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.